Rekordu başladı. Deməli, gəldik JavaScript'e. Belə deyək, əsas anlayışlarla tanış olduq. Bu üç metodla da tanış olduq. Funksiyayla tanış olduq. İndi keçək JavaScript'te informasiyaların saxlanmasına. JavaScript'te ümumiyyətlə fərqi yoxdur. Baxın, mən JavaScript vurgulasam da ilk 5 dərsimiz bir çox halda nəinki JavaScript, ümumiyyətlə proqramlaşdırmaya aid. Yəni hər yerdə eyni şey keçərlidir. Proqramlaşdırma da ümumiyyətlə əsas anlayışlardan biri dəyişənlər və birinci, ən başlıca anlayışdır. Dəyişənlər. Nədir bu dəyişənlər? Ümumiyyətlə dəyişənlər nə üçün istifadə olunur? Dəyişənlər hər hansı bir informasiyanın qiymətini saxlamaq üçün istifadə etdiyimiz adlandırılmış yaddaş növüdür. Biraz qarışıq gələ bilər, çox sadə formada indi izah edəcəm. JavaScript-də dəyişənlər var açar sözü ilə yazılır. Var. Sonra dəyişənin adı yazılır. Tutaq ki, A adlı bir ədəd dəyişənim olsun. Bərabər qoyulur və onun qiyməti yazılır. 12 və nöqtə vergül qoyulur. Bu nə deməkdir? Buradakı ad nəyi ifadə edir? Ümumiyyətlə, proqramlaşdırmada fərq yoxdur. Kompüterdə yazdığımız bütün informasiyalar harda saxlanılır deyə bilərsiniz. Bilirsiniz mi harda saxlanılır? Sual bir de verebilirsem tamam. Kompüterdə yazdığımız informasiyalar, informasiyadan kəstim şəkillər, ümumiyyətlə ekranda gördüyümüz hər bir şeydə bunlar informasiya adlanır. Bu informasiyalar kompüterin harasında saxlanır? Ya, kulağı da saklanır Xeyr, mantık. cloud'da xeyr. Yazdığımız informasiyalar kompüterin RAM'ında saxlanır, yadımızda saxlanır. Siz burada bir dənə A bərabərdir 12 yazanda kompüterin RAM'ı var da. RAM bilirsiniz nədir? RAM Telefon GB falan. aslında telefonda da var. Kompüter deyəndə siz sadəcə belə cihaz kimi Mac cihazı, iOS cihazı və yaxud da Android cihazı və yaxud da notebook, netbook kimi baxmayın. Ümumi hesablama maşınlarına baxın. Oldu mu? Və RAM hər bir cihazın operativ yaddaşıdır. Ümumiyyətlə operativ yaddaş nədir? Kompüterdə neçə cür cihaz var? Proqramla, daha doğrusu neçə cür yaddaş var? Əsas onlardan danışaq, fundamentaldan. Çünki biz hardware yəni, ümumiyyətlə proqramlaşdırma kompüter iki hissədən ibarətdir. Hardware, software. Nədir hardware, nədir software? Deyə bilərsiniz? Evet. Okay. Baxın, hardware cihaz təminatıdır. Hər bir cihazın, hər bir kompüterin hardware'ı mütləq olur. Monitorundan tutmuş anakart RAM'ına qədər. İndi şəkillərin göstərək. İkincisi isə software'dır. Bu da adlanır proqram təminatı. Gəlin belə eləyək. Açırıq buranı. Yazaq buranı. Hardware'a. Görək şəkil mütləqdir. Çıxacaq. Okey. Baxın. Nümunə ilə başladım. Okay. Görürsünüz, hardware komponentləri, əsas hardware komponentləri burada gördüyümüz, bunu açsaq, burada daha yaxşı göstərilir. Baxın, kompüterin ana platası, kulleri, kuller bilirsiniz nədir? Təmizləmək, yəni ventilyatorudur onun. Baxın, Yani sonra nə var? gördüğümüz şeyler Yəni, hardware bu görmedim. CPU'dur. Xeyr, görmədiyimiz hardware-yanı da siz açıb baxa bilərsiniz. Yəni software-yanı da açıb baxa bilərsiniz. Əslində baxdığınız kod software-dır. Aydındır? Baxın, bu CPU-dur. Yəni yadda şeydir, prosesor budur. Normalde prosesor adətən o sistem bloku var, ona deyirlər bir çox halda. Doğrudur mu? O yanlışdır. Sistem bloku, kompüterlərin yanında olan sistem bloku prosesor adlanmır. Prosesor, baxın, budur. Kompüterin ana kartının üzerinde olur ve bütün ameliyatları bu aparır. Esasen beyin ve karar verici organ budur kompüterde. Aydın değil mi? RAM budur. Bakın, bu kompüterin RAM'ıdır ve ameliyat yaddaşıdır. Hem de aynı zamanda kompüterde nasıl ameliyat aparılanda ne iniyor? Bu RAM'da icra olunan ameliyatlar. Sonra burada indi kuller, flaşikalar falan bunlara girmiren monitörde falandı. Əsas məntiq bu cür çalışır proqramlarda. Bir də hard disk var. Görək hard diski tapa bilərikmi? Burada nəsə mən görmədim. Bəlkə də yanlış. Hə, de burada var. Sərt disk olaraq qeyd olunub. Hard disk görək burada var mı? Başqa. Hə, de bu da burada.
Burada da hard disk. Hatta yazabiliriz bura. Hard disk. Hard disk nədir? Kompüterin əsas yaddaşıdır. Baxın bu. SSD ve HDD deyirlər, olarak iki yerə bölünür. Ümumiyyətlə, bir şey deyim. Kompüterin necə işlədiyini, hansı hissələrdən ibarət olduğu haqqında məlumatımız olmadan onu proqram yazmağımız çox çətin olar. Ve siz niyə çətin olar? Çünki bir şeyin necə işlədiyi haqqında məlumatımız yoxdur. Ona yazacağımız proqramın ona necə təsir göstərəcəyini siz heç qabaqcadan öngörə bilməzsiniz. Ona görə biz adətən az da olsa hardware-dan danışırıq. Prosessorlar, belə deyək, hard disklər, CPU nədir? Aydındır mı? Ümumiyyətlə, bir kompüterin işləmə mexanizmi əsas komponentləri var. Əsas komponentlər bunlardır. Birinci kompüterin ekran görürsünüz o çizdiğim şey. Hard Skim. diskin RAM'ın farkı nədir? İkisi de İndi onu yaddaş izah edeceğim. İndi onu olan. izah edeceğim. Bəli. Əsas məsələ elə orada çox böyük fərq var. Yəni yerlə göy qədər fərq var bilmək istəsəz. Hard diski Daha belə bildiğim kadarıyla çıxartmaq olurdu da içinden RAM-ı da ama. çıxartmaq olur. İstənilən komponenti çıxartmaq olur kompüterdə yadınızda saxlayın. İstənilən bir komponenti. Neynədik? Birinci adlanır nə? Hard disk. İkinci prosesor. CPU deyirik buna. Üçüncü RAM'dı. Monitoru falan da saymıram da. Yani bunu demeye ihtiyacı yok herhalde. Bakın, bunlar ikisi yaddaş növüdür. Bu RAM, bu CPU, bu ise HD, hard disk. Ne işe yarıyor? Hard disk ambar funksiyası yerine getirir. Yani siz hard diskte məlumatları saxlayırsınızsa, o sadece orada pasif haldadır ve yığın formasında orada yığılıb kalır. Yani kompüterin esas ve daimi yaddaşı hard diskdir. Aydın mı? Mesela benim kompüterimin hard diski bir dakika burada daxil olanda baxın görürsünüz 250 neçə gigabayta 237 gigabayttır hard diski SSD olduğuna göre bunu öz hard diskin çıxartmışam üstündən buna əlavə hard disk takmışam SSD hard disk baxın nedir hard disk yaddaşdır hard diskte bütün məlumatlarımız hard diskte saxlanılır aydındır mı? Her yer birbaşa hard diskte. Mən hər hansı bir düymənin üzerine iki de hər hansı bir proqramın üzerine iki dəfə klik elədiyim anda CPU prosesor vasitəsilə hard diske bir siqnal göndərirəm və hard diskdən informasiyanı oxuyaraq gətirib RAM'a yazıram. Aydındır mı? Və RAM'a yazılmış proqramlar gəlir mənim ekranımda görsənir. Yadınızda saxlayın. İcra olunmağa başlayan bütün proqramlar hard diskdən RAM'a yazılır. Yani siz kompüterin ona göre RAM'a biz əməliyyat yaddaşı veya da operativ yaddaş deyirik. Niye? Çünkü işleyen bütün programlar RAM'a yazılır. Hard disk ile RAM'ın oxşarlığı her ikisi yaddaşdır. Hard disk pasif yaddaşdır, RAM aktiv yaddaşdır. Ve burada bir mesele var. RAM ile hard diskin farkı nedir diye soruşsanız. RAM kompüter sönüp açıldığı anda sönüp yandıqda sıfırlanır. Yani kompüterin elektrik cereyanını kesip onu söndürdüğümüz anda ne olur? RAM sıfırlanır. Aydın mı? Yani silinir. Ama hard diskten məlumatlar daimi kalır. Başa düştünüz esas fərq nədir? Aradaki esas fərq. Yaddaşı ne yükləyirik? Məsələn, şəkil Her videodan bir şey bizim da gördüğümüz Windows'tan alırıq. tutmuş bakın bu icon'a kadar her bir şey hard diskimizdedir. Aydın mı? Bu bakın bu icon, bunlar her şey hard diske yüklenir. Ama ki menüje RAM üzerine klik edip açtığım anda hard diskten onun bir kopyası yazılır RAM'a ve ne olur? RAM'da başlayır icra eleme. Aydın mı? RAM'da icra olunmaya başlayır. Aydın da? Sonra Bakayım. kompüter sönende de RAM'da da sıfırlanır RAM sıfırlanır bəli. Baxın bir şey eyniyle. deyim. Çox sadə bir nümunə göstərək gəlin. Yine burada belə bir şey edirik. CSS faylımız var. Düzdür mü? Üzerine klik edirik. Açılır. İçerisinde bu söz yazılıb. Düzdür. Tamam mı? İndi bunu atıram qırağa. Gəlirəm baxın.
Üzerine klik elədiyim anda ne olur? Bura hard diskdədir. Bu hal-hazırda hard diskdədir. Üzerine klik elədiyim bir kopyası RAM'da yarandı. Doğrudur. Ve Evet. gəlirəm ben bunu buradan silirəm. Baxın, fayl silinib, düzdür mü? Ama hal-hazırda buradadır, ekrandadır. Fikir verirsiniz. Bəs mən axı bunu sildim. Niye bu kaldı burada? Mən silmişim axı bu necə kalır? Çünkü onu göndermişsiniz ona göre. Çünkü ben onu bayaqlar üzerine klik eləyəndə benim kompüterimin prosesörü bunu götürdü hard diskten, RAM'a yazdı. Ben bunu bağladığım anda o faili itirmiş olacağım. Aydın, başa işte. Ona göre kontrol S eləyirəm ki təzdən geçsin yaddaşa. Aydın da başa işte. Yani ben X'i vurduğum anda onu RAM'dan silmiş olacağım. Veya da kompüteri söndürdüğüm anda RAM'dan silmiş olacağım. Anlayabildiniz aradaki fark nedir? RAM'dan hard disk arasında. Operatif, aktif olan yaddaş RAM'dır. Pasif olan yaddaş hard diskdir ve daimi yaddaş hard diskdir. Aktif, belə deyim, müvəqqəti yaddaş RAM'dır. Sual var mı nəsə? Yok, hayır. Aha. İndi mən burada bir dənə oy, hara getdi? Bir dənə A dəyişəni yarat deyəndə var A bərabərdir 12 deyəndə bu gelir RAM'da bir dənə yer ayırır. Hər bir kompüterində RAM'ın bir həcmi var da. Düzdür mü? Məsələn 5 GB, 50 GB. İndi server kompüter, super kompüterlərdə o qədər yüksək olur. 8 GB, 16 GB. Neyniri? Baxın RAM'ı var. Neyniri biz burada? RAM'ın içərisində müəyyən oyuqlar var. Tutaq ki, buna elektron oyuqları deyə bilərik biz. Bunun içərisində informasiyalar saxlanılır. Adınım, mən gəlib RAM'a deyəndə ki, yəni kompüterə deyəndə ki, okey, mən bir dənə A dəyişəni yaradacağım və bu 12 dəyərini özündə saxlayacaq. Buradakı dəyişən tipləri ortaya girir və deyir, sən 12'ni gətir burada RAM'da müəyyən bir hissiyə yaz və oranın adına da A denən. Mən artıq bundan sonra A'nı konsola yaz deyəndə gedir A'nın adlandırdığım o yaddaş var, sektor var. Həmən o sektordakı qiymət nədirsə onu çəkib gətirir mənə. Neyini göstərir. Bilirsiniz nəyə bənzəyir bu? Dəyişənlər. Bir dənə rəf düzəldirəm. Böyük bir dənə rəf düzəldirəm. Şkaf. Şkafın gözlərini qoyuram. Və şkafın bu gözünə bir dənə tutaq ki, Nizami Gəncəvinin, bir dənə Füzulinin, bir dənə də Nəsimin şeirlərini qoyuram. Aydınlı mı? Sonra deyirəm ki, bu A sektorudur. Və yaxud da birinci cərgədir. Aydınlı mı? Artıq mən birinci cərgədəki kitabları gətir deyəndə da bunları bir-bir sadalamaya ihtiyacım olmur ki. Düzdür mü? Sadece Avtomatik, birincin değil, bəli. hepsini. Birinci cərgə deyərək avtomatik bunun içərisində olan bütün info. Orada bir dənə kitab, Nəsimin kitabı tək olsa da gətirəcək. Nə kitab olursa olsun orada gətirəcək. Doğrudur. Etdiyimiz iş baxın budur burada. Nədir? Yəni biz yaddaşın müəyyən bir hissə, dəyişənlər təyin edərkən nə edirik? Yaddaşın müəyyən bir hissəsinə qiymət verib, həmən o hissəni adlandırırıq. Və sonra proqramın içərisində o adlandırılmış hissədən istifadə eləyərək neyini informasiyalarımızı ekrana yazdırırıq. Məsələn, mən 12-ni ya ekrana yazmaq üçün belə bir şey yaza bilərəm. Console.log A. Baxın, A'nı konsola yazdıracaq. Nə yazacaq? Baxın, 12. Niyə? Çünkü Çünki iş. bəli, A'ya mən demişəm 12'dir. B verseydik B Edirseydik, bəli, B yazasıydık. yazdıq. Bəs indi deyə bilərsiniz ki, mən ekrana bəs sadəcə A'nı yazmaq istəsəm, yəni A hərfini yazmaq istəsəm, neyniyərəm? Onda da bu cür yazmalısınız. Əgər bu A hərfdirsə, hərf kim ifadə edirsə, bunu ya tək dırnağın ya da cüt dırnağın içərisində yazırsınız. Yəni string tipində A. Görürsünüz? Stinkler hemşe tırnak içinde Dırnaq yazıyor. içində yazılır. Buraya kadar sual var mı? Dəyişənlərin ne olduğu hakkında fikir yarandı mı? Okey. İndi gələk data type'lara. Yəni dəyişən tipləri və yaxud da data tipləri. Data nədir? Ümumiyyətlə bir şey deyim. Bu 3 hissə var. Baxın bu hər hansı bir dəyişən 3 hissədən ibarətdir. 1, 2 və 3-cü hissə. Düzdür mü? Doğrudur. Birinci hissə dəyişənin permission'ını, yəni işlənmə oblastını təyin etmək üçündür. Yadınızda saxlayın. Belə deyək, sərhədlərini. Bu bugünün mövzusu deyil. Amma buraya yazılan sözlər var. Dəyişənin xüsusiyyətlərini təyin edir. Bu sabit tiplidir mi? Bu lokaldır mı?
Globaldır mı? Bu anlayışlar sizin belə deyək, qaranlıq qala bilər. Bir növ belə deyək də, onun sərhədlərini təyin edir. Hələ ki bunu yadınızda belə saxlayın, çünki gələcəkdə bu mövzuya toxunacaq, amma oraya qədər bir belə deyək də, ən azından 6-7 ders keçməyimiz lazımdır. Aydındır? Və dəyişənlər mövzusuna biz bir də geri dönəcəyik. İkinci bu A deyilən hissə var. Baxın, bu A deyilən hissə adlanır dəyişənin adı. Dəyişənin adı. Burada Aydın? istediğimiz her bir şey verebiliriz. Yani İstədiyimiz her bir A'nın şey yok. Belli standartlar dahilinde. yani A, B, şey. Standartları diyeceğim ben. Birazdan diyeceğim o standartları. Dəyişənin adı ve sonra ne gelir? Dəyişənin kıymeti. Bu operatörün adı bilirsiniz nedir? Ne yani konsol datlogu değilsiniz yoksa He, beraber mi? beraberliği arıyordu. Onun adı bilirsiniz nedir? İko. Yok, programlaşdırmada o equal zaten de beraberliydi. Hani mesele nedir? O beraberliği değil aslında. Programlaşdırmada onun adı mənimsətmədir. Yani biz A'ya 12'ni mənimsətdik. Aslında burada yazdığım prosedürü oxumağa, eğer oxumaq istesem, ne deyirəm? Deyirəm bir ədəd A dəyişəni yarattım. Ona 12 qiymətini mənimsətdim. Başa düşdünüz mü? Bunun oxunuşu bu cürdür. Yəni mən sabahları desəm ki, bir dənə B dəyişəni yaradıb 53 mənimsədin. Bu şey avtomatik siz bilməlisiniz nə yazmaq lazımdır. Var B bərabərdir 53. Çünki mənimsətmə operatoru nədir? Bərabərlik mənimsətmə operatorudur. Aydınım? Okay. İndi gələk data type'lara. Hələ ki dəyişən adlarının standartlarına girmirəm. Data type'lar nədir? Ümumiyyətlə dəyişən tipləri. Programlaşdırmada əsas ana data type'lar var, data dəyişən tipləri var. Bunlardan birincisi integer'lərdir. Comment olaraq. Bu arada bir şey deyim, comment'lər. JavaScript'de iki tip comment var. Birincisi, baxın, bu formada, tək sətirli comment'lər. Bir de Baxın, çoxu olan slash, slash. Baxın, şey. bu tək sətirliydi, olduğu sətri comment alır. Bu nədir? Ulduz Slash ulduz slash bu CSS'den tanıştı size. ulduzda Düzdür mü? Bu da çok satırlı comment. Tamam. Şimdi geldim Apex. yani. Necə? Apex'te de böyledim. Bütün programlaştırmada demiyorlar ki belədir. Python'da bir tane DS var. Bir de 3 tane tırnak var. Demem neyin iri? Buna comment açıram ve bunun içerisine yazıram. Birinci dəyişən tipimiz integer tipli dəyişənlər. Integer tipli dəyişənlər yaddaşda 2 və 4 byte yer tuturlar. 2 və 4 byte yer tuturlar. Və əsasən mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər qiymətlər qəbul edirlər. Yəni nə deməkdir? Mənfi 4, mənfi 5, 0, 1, 5, 8, vəsait. Yəni nədir? Tam ədədlər, amma baxın integer nədir? Integer tipli datalar tam ədədlər qəbul edir. Yəni əgər mən sizə bir dənə int tipli dəyişən təyin edin desəm, siz nə yazmalısınız? Var A bərabərdir 56. Aydındır mı? Bu Yani nədir? 56.5 Yaza yazabilmeli. bilməzsiniz. Bu birinci tip. Integer tipli datalar. Yaddaşda 2 və 4 byte yer tuturlar. İkincisi float. Yəni bunlara həqiqət ədədlər deyirlər və yaxud da kəsr ədədlər. Mənfi 4 tam onda 5, mənfi 5 tam 4 tam onda 5 və yaxud da mənfi 6 tam onda 8, 0.5. Sonra başqa nə var burada? Vergül qoymağı unutdum, vergül qoymalıydım. 0.5, mənfi 0.5. Mənfi 0.7 tutaq ki. Aydınlı mı? Bunlar nə adlanır? Sürüşkən nöqtəli ədədlər və yaxud da həqiqi ədədlər. Yəni nə deməkdir bu? Float tipli ədədlər nədir? Həqiqi ədədlərdir. Yəni bu arada float tipli ədədlər içərisində integerlər də saxlayır. Yəni floatlar necə o div var idi, divin içinə sıfanı qoyurdu, sıfanın içinə div qoya bilmir deyə. Baxın bu da onun kimidir. Floatın içinə integer qoya bilirik. Integerin içinə float qoymağımız mümkün deyil. Aydınlı mı? Onda Okay. float daha büyüktü. Ha? Biz Daha sadece böyük. integer ve string kesmişi. Float bir olabilir kesmiş. Float yəqin keçərsiz. Float tipli informasiyalar və yaxud da double tipli informasiyalar da deyirlər bunlar. Float double var.
Yani her ikisi aynıydı. Google edelim bunu. Bir dakika. Bubble tipli informasyonlar. Okey. Bundan başka üçüncü primitif tiplerimizin üçüncüsü. Bool tipli informasyonlar. Bool tipli informasyonlar hangi informasyonlardı bilirsiniz? Yok hayır bunu da ya, True. ha, true false False. bu değildir mi? Boolean, bool tipli, bence. Ha, kısa Boolean bu tipli. siz. Ümumiyetle belə deyə, integer'e de int yazırıq kısa olarak. Yani int Ha, olabilir, bu da bu apex'ler tam ha bu integer gene dedi. yazılır. Ha. Boolean tipli ifadelerdir. İki dənə qiymət alır. Bu Aha. arada bool cəbri var. Bizim adi cəbirdən iki qat daha böyüdü demək olar ki, əməliyyat baxımından. Kompüter əsasən bu true false üzərindən danışır bizə. True false dediyimiz şey bilirsiniz nədir? Bir və Beş yaxud da sıfır. tane. Hə, tamam. Burada bəzən yanlış anlaşılma olur. 1-0 təkcə bu true deyil. True'nun qiyməti həm də 3 də true'dur. 34 də true'dur. Yəni buradakı 1-0-a və yaxud da true false-a biraz fəlsəfi gözlə baxın. Var, yoxdur. Mövcuddur, mövcud deyil. Mümkündür, mümkün deyil. Aydındır mı? Bu Yani aspektdən yanaşmak lazımdır məsələyə. ya Yəni siz necə? antonim kimi de ya düz ya da Bəli, yanlış. ya düz, yəni siz burada birbaşa true deyə cavab axtararsınız və yaxud da bir deyə, tutaq ki, deyərsiniz ki, A'nın qiyməti 1-dirsə filan işi görək. Okey, bunu true kimi anlayarsınız, amma bəs A'nın qiyməti 56-dırsa filan işi görək. Bu true-dur mu? Yəni 56 özü də əslində bu boolean qarşılığı, 56-nın özünün də boolean qarşılığı əslində nədir? True-dur. Yəni ümumiyyətlə belə baxıraq, fəlsəfi olaraq baxsa, yəni varlıq və yoxluq kimi baxa bilərik buna. Mümkündür, mümkün deyil kimi baxa bilərik. Əgər bir şey mümkün deyilsə və yaxud da yoxdursa, bu false-dur. Varsa, mümkündürsə bu nədir? True-dur. Aydındır mı? Məsələn, bir funksiya icra olunabilirsə bu true-dur, icra olunabilmirsə false-dur. Aydındır mı? Okey? Böyle. Məsəl üçün, maşın gedə bilir mi? Ya da Təbii, gel. maşın üzə bilir mi? Bu işe Yok. false-dur. Təyyarə uça bilir mi? Bu işe true-dur. Aydındır mı? Yəni burada təkcə fokuslanmaq lazım deyil. 1-ə, 2-yə və yaxud da true-false-a fokuslanmaq lazım deyil. Ən idealı budur. Varlıq, yoxluq mümkündür, mümkün deyil. Aydındır mı? Okey. Evet. Belə baksanız bu tiplere tam kavramış olarsınız bu tipleri. Okey mi? Anladım. Tamam. Belə. Bundan əlavə dördüncü əsas tipimiz var. Dördüncü əsas tipimiz adlanır string. String tipler. Əsasən JavaScript'te 3 təyin edilmiş üsulu var. Birincisi iki dırnaq içerisinde salam. İkincisi tək dırnaq içerisinde 1, 2, 3, 4, 5. Yəni bura yenə də istədiyimiz qədər simvol yaza bilərik. Üçüncüsü. Çarpaz dırnaqlar var. Bilirsiniz hardadır? Tabın üstündə ESC düyməsi var. Onun yanında baxın çarpaz dırnaqlar. Bunun içerisinde yazılır. Aydın da. Evet. Okey. Nədir bu? Bunların üçü de string tipli informasiyalardır. Aydındır mı? Fərqi yoxdur. Hansının içində yazırsınızsa yazın. Aralarında cüzi fərq var, onlar deyəcəm. Buyurun. Çarpaz tırnakta hem string hem de Hər integer şeyi gibi. yazalım. Xeyr, bu arada bu cüt dırnaqda da siz integer yaza bilərsiniz. Integer deyil bu. 1, 2, 3, 4, 5 var ya bura. Baxın, bunun tipi nədir? Bitişi yazmasız. Allah bitişi yazmayaq. Baxın, yazıram bura. İndi bir dənə bir şey yazıram. Yazıram ki var B bərabərdir. Tutaq ki 1. Tipi nədir bunun? String. Təbii ki. Yəni burada Tırnak. yazdığımız var. Baxın burada. Burada hər şey yaza bilərik. Bunun içərisində mən prosto random olaraq attım bura. Yani Salam 1, o 2, 3, mesela 4, 5. tırnağın içindeyse string'di, tırnağın içinde değilse Bəli, integer'di. bu qədər sadədir. Yəni bu 3 dırnaqdan birinin içindədirsə string'dir. Çöldədirsə adi tipdir. Tek harfi biz Xeyr. aslında öyle Yani şey herif tabii Apex ki. denirdim değil mi? Yo, Apex'te de aslında dırnağın içinde bir yazsanız bu integer kabul olunabilmez. Heç vaxt. Yani bu ümumiyyətlə mənim size bu dersimiz var. Biz burada hala JavaScript danışmırıq. Var ve console log, document write. Bu 3 tane. Baxın bu 3 tane ve bir de bu söz. Çıxmaq şartıyla bayaqdan danışdığımız ümumi kibernetikadır. Yani bu her yerde böyle. Aydın mı?
Evet. Yani bu Apex'te de belədir, Java'da da belədir, JavaScript'te de belədir, C'de, C++'da, C Sharp'da, Python'da, diğer dillerden de, PHP'de, diğer dillerden de məlumatım yoxdur. Orada da belədir. Yani prinsipsi, yani bu əsas anlayışdır, kökdür bu. Bunu heç kim dəyişə bilməz. Aydın mı? Bu siz neye benziyor? Bir insan ağzıyla ve diliyle danışır da tutaq ki düz değil mi? Heç kim deyə bilməz ki bir insanın danışmasında tutaq ki da mən artık dildən istifadə eləməyəcəm, tutaq ki qulağımdan istifadə eləyəcəm. Yani bu standarta ziddir de. Yani siz necə bir insan belə deyə də təsəvvür edirsiniz edin, o insan eğer danışırsa ağzından, görürsə gözündən istifadə etməlidir. Yani bu dediyimiz şey de proqramlaşdırmanın əsas prinsipləridir. Ki bir şeydir dırnaqdadırsa stringdir, dırnaqda değilse nedir? Adi tipli dəyişən, adi dəyişən, yani diğer dəyişən tiplerinden birindədir. Yani bunlara biz number tiplerde deyirik bəzən. Aydın mı? Sual var mı burayı da? Yok, hayır yoktu. Okay. İndi neyleri? Data tiplerimiz esasen bunlar. Bu arada JavaScript'te olmayan diğer programlaştırma dillerinde olan bir tip daha var. Bu char tipdir. Bunu niye deyirəm? Deyirsiz, bu char tipi onun için deyirəm ki, adətən tək dırnaqlarla təyin olunur. Bir ədəd simvoldan ibarət olur. Yani bu formada. Yani sırf bir dənə. Bu char aslında karakter. Yani simvolun qısaldılışıdır bu char. Aydın mı? Yani nədir? Tək simvollardan ibarət stringler. Char. Aydın mı? Siz C++'da, C Sharp'da da var. Sonra C'de var bu chart tipli informasiyalar. JavaScript'te yoktur. PHP'de, Python'da yoktur. Yani bunlar da belə deyək də string kabul olunur. Ama ki burada yani ümumi proqram Kubernetes'de chart tipler de mövcuddur. Yani sabahlar karşımıza çıksa ki ve chart tip yani bu heç de təcrüblənməyə ihtiyacı yoktur. Aydın mı? Bunlar adlanır primitif sade tipler. Sual var mı primitif sade tipler? Sade olunur. Neden? Garip. Bu çar çok sade olunur. Yok, istifade olunur. Biz JavaScript'te yoktu sadece. Ha, okey. C++'da var, C'de var, C Sharp'da var ama şeyde yoktu. Belə deyək de JavaScript'te char tipler istifadə olunmur. Hatta siz C++'da dəyişən təyin etmək için onun karşısına int yazmalısınız ve demelisiniz int a beraberdir 5. Aydın mı? Əks halda xəta verir. Siz onun tipini belə oraya qeyd eləməlisiniz C'de, C++'da, C Sharp'da. Yani, ama JavaScript var açar sözünü yazırıq. JavaScript bunu necə tapır? Elə yaxşı yer aslında elbastıq. JavaScript ne edir? Normalde başka proqramlaşdırma dillerinden istifadə edərkən, biz oraya proqramlaşdırma dilini, daha doğrusu dəyişən yaradarkən belə yazırıq. Numunə verək. Yazıram. C++'da belə yazıram. Int a bərabərdir 5. Mən C++'a komputerə deyirəm. Mənim bir ədəd a dəyişənim olacaq və nə olacaq? Bu integer tipdə olacaq. Komputerdə gəlir. RAM'da müəyyən bir yer ayırır. 4 baytlıq yer ayırır. Aydın mı? Yani 4 tane elə bir oyuq ayırır. Ora A deyir və 5-i də aparır mənimsədir o A'nın içinə. Aydın mı? Okey? Və neyini? Mən sabahları bura int A deyib, bura heç vaxtı 5 onda 5 və yaxud da bul və yaxud da ora mən götürüb dırnaqda salam mənimsədə bilmərəm. Çünki neynədi? Mən RAM'ı artıq sərt bir şəkildə adlandırdım ki, bu integer tipində olacaq. JavaScript'te bu mümkün deyil. JavaScript'te prosedur necə gedir? Ümumiyyətlə, PHP, Python, JavaScript'te prosedur bu cür gedir. Mən var B yazıram və yaxud da A yazıram. Ona qiymət verəndə, verdiyim qiymətə görə JavaScript avtomatik hesablayır ki, hansı neçə byte yer ayırmalıdır. Yəni, hansı tipdə data ayırmalıdır. Aydındır mı? Və bunu hesabladıqdan sonra müəyyən edir ki, okey, mən buna integer qədər yer ayıracağım, yoxsa string qədər, yoxsa simvol qədər, yoxsa belə deyək də float qədər yer ayıracağım. Aydın mı? Başa düşdünüz? Və belə olan halda nə baş verir? Belə olan halda JavaScript
C-yə, C++-a nisbətən daha çox əməliyyat aparmış olur və ona görə deyirlər C, C++ daha sürətlidir, nəinki JavaScript. Çünki bu kimi şeylər, yəni asanlaşmış kodun, belə deyək də, kod yazmaq asanlaşdıranda, yadınızda saxlayın, proqramlaşdırma dilinin üzərinə bir o qədər çox iş düşür. Və beləliklə o da proqramlaşdırma dilinin nisbətən ləng işləməsinə səbəb olur. Amma nə qədər lənk, burada mikrosaniyələrdən söhbət gedir. Əgər siz kosmik hesablamalar, hər hansı bir silah texnologiyası üzərində işləmirsinizsə, JavaScript kimi texnologiyalar sizi yetərincə görür. Amma yox, o şey çox kritik mikrosaniyələrin, mikronların sizin üçün önəmli olduğu bir belə deyək, hər hansı bir müəssisədə işləyirsinizsə, atıram NASA-da və yaxud da atıram hər hansı bir silah sistem, belə deyək, sənaye sistemində işləyirsinizsə, burada sizin üçün həmin o mikrosaniyələr çox önəmlidir. Bilirsiniz niyə? Çünki apardığınız rəqəmlər o qədər böyük, hesabladığınız rəqəmlər, ədədlər o qədər böyük ədədlərdir ki, orada elədiyiniz hər milli mikrosaniyə və yaxud da hər milli saniyə xətası sizə baha başa gəlir. Nəticə olaraq toplanır, böyük bir xətaya başa gəlir. Ona görə, məsəl üçün, günümüzdə JavaScript ilə kod yazmaq çox asandır. Amma, məsəl üçün, böyük alt sistemləri olan şirkətlər bir çox halda üstünlük verir. Misal üçün, C#, daha doğrusu C, C++ kimi dillərə. Niyə? Çünki səbəb odur ki, onlar nisbətən sürətli işləyirlər, nisbətən yox, qat-qat sürətli işləyirlər və əsas görə belə deyək də, və bir də proqram kompüterin əsas ana dilidirlər. Ona görə. Sadə nümunə versək, tutaq ki, fərz eləyək, siz, mən bunu həmişə deyirəm. Fərz eləyək, sizin proqram, misal üçün, bir saniyə C++ ilə C# arasında, daha doğrusu JavaScript arasında tutaq ki, bir saniyə fərq var. Fərz edək. Təsəvvür edin, siz də bir dənə hər hansı bir raket sistemi üzərində işləyirsiniz. Bu raket sistemi digər qitədən atılacaq və digər qitədə olan bir hədəfi vuracaq. Bu hədəf də hərəkət eləyir. Siz də hərəkət edən bir platformadan atəş aparırsınız. Günümüzdə var belə sistemlər. Məsəl üçün, hava hücumundan müdafiə sistemləri çox kritik sistemlərdir. Burada necədir? Çox primitiv hesab, o qədər dəqiq hesablamalar aparılır ki, çünki təyyarə o qədər böyük sürətlə gedir. Primitiv Su-25 1500 kilometr saatda sürətlə hərəkət edir. MiG-29 2500 kilometr saatda sürətlə hərəkət edir. Yəni gözünü yumub açırsan təyyarə yoxdur. Və siz təsəvvür eləyin, o qədər sürətli qərar verən sistemlər hazırlamalısınız ki, misal üçün özü yönələn raketlər var da, düzdürmü? Yəqin ki, məlumatınız var, istiliyə yönəlir və s. Burada təsəvvür eləyin, sizin raket necə hesablayır? Raketin başlığında bir sensor var. Bu sensor istiliyi müəyyən eləyir, bu cihazdan gələn, yəni baxın, texnikadan gələn istilik şüalarını müəyyən eləyir və istilik şüalarına tərəf yönəlir, raketi də yönəldir həmən o hədəfə tərəf. Doğrudur mu? İndi təsəvvür edin, sizin təyyarədə sürətlə uçur, sizin raketdə sürətlə uçur. Sizin buradakı bu milli saniyəviz var. Əgər bu 1 milli saniyə sensor 1 milli saniyə bu raketin belə deyək də, təyyarənin sürət şeyini, istiliyini gec qəbul eləsə, nə baş verəcək? Təyyarə uçub gedəcək, siz raketi atacaqsınız. Məsəl üçün atırsınız tutaq ki, atıram bu dəqiqə 250 kilometr, 300 kilometr uzaqdan raketlə atəş açırsınız. Bu 300 kilometri raket uçub gedənə qədər sizin bu təyyarə də uçub gedəcək. Və siz düzgün qabaqlama hesablamasını etmədiyinə görə siz yayınacaqsınız hədəfdən. Aydındır mı? Ona görə kritik hesablamalarda alt sistemlər adətən, yəni daha belə deyək də, aşağı level proqramlaşdırma dillərindən istifadə edilir. Aşağı level dediyimiz nədir? Yəni maşın dilinə nə qədər yaxındırsa, bir o qədər aşağı leveldə o proqramlaşdırma dili. Misal üçün, JavaScript ilə yazdığınız bir əməliyyatı 5 dəqiqə yazdığınız əməliyyatı ola bilər ki, C++-dan yarım saatdə yazasınız. Yəni kodlama tərəfi okey, uzun çəkir. Amma ki, onun ikinci mərhələsi var ki, işləmə tərəfi JavaScript-dən ən az 10-20 dəfə daha sürətli olur. Aydın mı? İzah edə bildim. Yəni niyə biz bu dillərdən istifadə edirik? Bu bir. Digər tərəfdən, yəni bunu mən niyə dedim, vurguladım. Bəzən anlaşılmazlıq olur. Çünki JavaScript daha yaxşıdır. Özü müəyyən edilir. Okey. Harda yaxşıdır, harda pisdir. Bu arada texnologiyanı
yaxşı və pis demək yanlışdır. Və hər bir texnologiyanın güclü olduğu yer var, zəif olduğu yer var. Texnologiya yerinə görə seçilib istifadə olunmalıdır. Aydındır? Okey? Ben. Tamam, bu belə. İndi digər tərəfdən, bu arada mən yaddaş tiplərindən danışmadım. Baxın, integerlər yaddaşda 2-4 bayt arası yer tutur. Orada integerlər özü də dərinliyə gedəndə bölünür. Unsigned-lər var orada. Sonra short, səhv eləmirəmsə, kiçik, small int var, thin int var. Sonra big int var, böyüyür uje orada. Yəni bunlar uje digər tərəfində. Yəni JavaScript-də bunlar bizə maraqlı deyil. Aydındırmı? İntegerlər əsasən 2 və 4 bayt yer tuturlar. Baytlar nədir ümumiyyətlə? Kompüterin içərisində dediyi RAM-da elektron oyuqları var ya, baxın. Həmin o elektron oyuqları adlanır bit. Bit. Bəli. Burada 8 dənə bit bir rəşəndə Bir bir bayt var. bayt əmələ gəlir. Aydındırmı? Başa düşdünüz? 8 dənə həmin o elektron oyuq birləşir və 1 bayt əmələ gəlir. Bu nə deməkdir? Sizin integer tipli datanız yaddaşda 4 bayt yer tutur. Yəni 4 8-in 24. 24 bit. Aydındır mı? Okey. Sonra float tipli datalar əsasən 4 8 arasında yer tuturlar. Yəni uzunluğuna görə yenə də 4 8 bayt arasında yer tuturlar. Boolean tipli datalar 2 byte yer tuturlar. String char tipli datalar 1 byte yer tuturlar. Əsas məsələ burada, əsas maraqlı nüans budur. String tipli datalar hər simvoluna görə 1 byte yer tutur. Aydındır mı? Yəni siz deyə bilərsiniz salam neçə byte-dır? Salamsı bir A1 Aha, neçə byte oldu ümumi? bir A1 5 5 byte. Ama salam dünyayasa bir şey tırnak da sayılır mı? hayır, tırnaklar sayılmıyor. Aydın mı? Ama C'de bu arada, C'de, C++'da slash n var. Yani 5 byte. Eğer biz bunu C++'da təyin edəsiydik, bu 6 byte idi. Onu da deyim. Çünkü bir tane sonlayıcı slash 0 var. O sonda görsənmir. Yani sətrin bittiğini bildirir. Aydın mı? Onu həmişə 1 byte artıq çıxır. C++ və C-də, amma burada o elə deyil. Prosedur burada elə getmir. Burada elə neçə dənə simvol varsa bir o qədər yer tutur yaddaşda. Aydındır? Okey. Stringlər də bu cür. Data type-lar bitdi mi? Xeyr. Obyekt tiplər var, array tiplər var, yəni listlərimiz var. Sonra bizim referans tiplərimiz var. Özümüz tip yaradacağıq biraz sonra. Yəni istədiyimiz bir tipi tipli data yaradacaq. Məsələn, adını əvəz tipi qoya bilərik, əli tipi qoya bilərik. Aydındır mı? Yəni biz özümüz də custom tiplər yarada bilərik. Onlar əsasən növbəti mərhələdədir. Yəni hansı mərhələ? Yəni obje klassları, obyekt yönümlü proqramlaşdırmanı öyrəndikdən sonra əsasən ora gələcəyik. Data type-lar haqqında fikir yarandı mı? Ben. Okay. Sual var mı nəsə? Hayır. Tamam. Mən istəyirəm bu günlüyü yekunlaşdıram. Gələn səfərki dərsimizdə nəzəri dərs olacaq. Əsas standartlar üzərində fokuslanacaq və bir də proqramlaşdırmada belə deyək də operatorlar var ki, onlar üzərində fokuslanacaq. Oldu mu? Tamam. Deməli, xüsusi bir ev tapşırığı vermirəm. Ümumi tapşırıqları təkrar edeyim və bir də bu yazdığımız videoya baxıb özünüz üçün notlar alın. Bilin. Sual yoxdursa yekunlaşdıraq. Sual varsa buyurun. Çok sağ olun. Oldu. Hələlik, sağ olun.